Ötən gün Zaqatalanın çətin reliefli dağlıq ərazisində başlayan yanğın sonradan genişlənib. Hadisə yerinə ətraf kəndlərin sakinləri, Fövqəladə Hallar Nazirliyinin və Ekologiya və Təbii Sərvətlər Nazirliyinin əməkdaşları cəlb olunub. Səhər saatlarından yanğın ocaqlarında tütülənmənin artması ətraf ərazilərdə yaşayan insanların narahatlığına səbəb olub. Yanğın baş verən ərazidəki sakinlər alovun söndürülməsinə köməklik ediblər. Zaqatala Meşə Təsərrüfatının iki saylı dolaylarında baş verən yanğın dəniz səviyyəsindən 700 metrdə yüksəklikdə, nəqliyyatın çıxa bilmədiyi, insanların çətin hərəkət etdiyi dərələrdə baş verdiyindən onu söndürmək də çətindir. Baş verən yanğın ötən axşam lokallaşdırılsa da, gecə saatlarında küləyin əsməsi ocaqlarda tüstülənməni bir qədər də artırıb. Bugün səhər saatlarından etibarən yanğın ocaqlarına Fövqəladə Hallar Nazirliyinin iki helikopteri və xeyli sayda canlı qüvvət cəlb olunub. Hazırda yanğının söndürülməsi istiqamətində təcili təxirə salmaz işlər həyata keçirilir. Qeyd edək ki, yanğının söndürülməsində 200-dən artıq canlı qüvvə iştirak edib. Bura çox çətin relyef olan bir yerdir. Orada nəinki əllə iş görmək çox çətindir. Qaldı ki, texnika. Texnikanı ora qaldırmaq qeyri-mümkündür. Gün ərzində yanğın ocaqlarına helikopterlərlə su səpilib. Təxminən 10 hektara yaxın ərazi, yəni çətin dağ relyefli ərazidir, ona görə söndürmə işləri biraz çətin gedir. Yanar sahədə yıxılmış ağac var, çürümüş, qopmuş ağac var, kol, yəni qurot, kol-kos belə yanğın yerində bunlar mövcuddur. Günün sonunda küləyin öz istiqamətini dəyişməsi ocaqlarda tütülənməni bir qədər də artırıb. Alovun genişləməməsi üçün ərazi sabah səhərə qədər nəzarətdə saxlanılacaq. Sərxan Kemallı, Rasim İslamov, İTV Xəbər, Zaqatala.